Mən Əsəd Beydullayev, Referans Poliklinika Əhmədli filialının baş həkimi olaraq bir şeyi xüsusilə vurğulamaq istəyirəm. Biz yalnız laboratoriya deyilik. Biz sizin sağlamlığınız üçün qurulmuş kompleks tibb mərkəziyik. Xidmətlərimizlə sizi tanış edək. Ən müasir instrumental diaqnostik müayinələr. Ultrasəs müayinəsi, rentgen müayinəsi, echo-EKG, Holter, spirometriya, elastoqrafiya, EEG, endoskopik prosedurlar və daha çoxu. Hamısı bir məkanda, bir tibbi yanaşma ilə. Bu sistemin arxasında pulmonologiyadan kardiologiyaya, nevrologiyadan gastroenterologiyaya, ginekologiyadan pediatriyaya qədər güclü və koordinasiyalı həkim komandası dayanır. Ünvanda tibbi xidmət, check-up proqramları, vaksinasiya, fizioterapiya və reabilitasiya. Yəni sağlamlıq üçün lazım olan hər şey artıq bir ünvanda. Referans sadəcə seçim deyil, referans doğru qərardır.